Xeyr. Bugünkü söhbətimiz Qarabağdandır. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyü hər hansı bir şəkildə müzakirə obyekti ola bilməz. Qonağımız politoloq Arzu Nağıyevlə bu barədə söhbətlər aparacağıq. Hoş gəlmisiniz Arzu müəllim. Təşəkkür edirəm dəvətinizə görə. Arzu müəllim, Qarabağda nə baş verir? Ermənistan Təhlükəsizlik Şurasının iclası niyə Qarabağda keçirildi? Bilirsiniz, buna bir neçə aspektdən baxmaq lazımdır. Ümumiyyətlə desək, paşınan aprel ayında ə, bir ili tamam olur. Ə, bu hesabat xarakterli bir çıxış etməlidir. Yəni bu hesabatda da əsasən bildiyiniz kimi onun qəbul etdiyi iqtisadi proqramdır. İqtisadi proqramda elə bir yenilik əldə edə bilmədiyinə görə artıq bu Qarabağ kartından istifadə etməlidir ilk dəfədir ki, münaqişə müddətində ümumiyyətlə Dağlıq Qarabağda bildiyiniz kimi təhlükəsizlik şurasının yığıncağı keçirilir. Bu yığıncaqda da bir neçə məqamları bunlar müzakirəyə çıxartmaq istəyirlər. ƏTİ-nin Minsk qrupunun həmsədrləri bir neçə gün öncə bəyanatla çıxış edədilər ki, ümumiyyətlə danışıqlarda hər hansı formatı dəyişmək olmaz. Yəni format Azərbaycan Ermənistan arasında danışıqlar prosesində bu format olmalıdır. Eyni zamanda Paşinyan hakimiyyətə gəldikdən sonra 3 dəfə prezidentlər, ayağustu, dövlət rəhbərləri səviyyəsində, həmçinin ayağüstü görüşlər, hətta cənab prezident onu tərəflərin mövqeyinə aydınlıq gətirmək üçün hesab edən bir görüş kimi dəyərləndirmişdi. 4 dəfə də məs xarici işlər nazirliyi səviyyəsində görüşlər keçilib. Son vaxtlar ATƏT-in misqifinin həmsədirlərinin məs bəyanatından sonraki format dəyişdirilməməlidir. Bu format belə də davam edəcəkdir. Artıq e, necə deyirlər, e, Azərbaycan diplomatiyasının az da olsa bir təntənəsini qeyd etmək lazımdır ki, birbaşa da ə Fransa kimi, Amerika Birləşmiş Ştatları kimi, Rusiya kimi dövlət məsələn sonra belə Azərbaycan sonra xeyrinə belə bir bəyanat. bəyanat. Bilirsiniz, xeyir də deyəndə ki maraqlarına uğruq. uyğun olan bir bəyanatla çıxış etdi. Çox maraqlıdır. İndi Paşinyan Xankəndində həmin o tədbiri keçirməyə çalışır, Çalışı, keçirdi də. Keçirdi Eyni zamanda orada iştirakçılara baxın. Həmin Monatsakanyan bir də Dövlət Təhsil Xidmətinin rəisi Təbii ki, katib də ordadır. Nə parlamentin spikeri, nə də Ermənistan prezidenti bu. çıxış etmir. Və ümumiyyətlə ora getmədilər. Burda da məqam nədir ibarətdir? Bax, məraq ki, Ermənistan prezidenti deyir, texniki problemlərdir. Ümumiyyətlə konstitusiyaya görə təhlükəsizlik şurasının üzvü deyil. Nə prezident, nə spiker və e, digər bir məqamdan da baxanda e, yenə yəni, o bir ağlı diplomat ola bilər və bu mə məqamda gedib məsə orada başqa bir dövlətin ərazisində öz dövlətinin təhlükəsizlik şurasının tədbirini keçirmək bu ancaq Paşinyan edə bilər. Mən düşünürəm ki, e, Sarkisyan bəlkə də buna görə bundan e, imtina etdi ki, ümumiyyətlə bu görüşdə iştirakçı olmasın. Çünki bu tarixdir, bunun sabası var. N Nəyə əsasən siz ora getmisiniz? Lakin Paşinyan niyə ora gedib Paşinyan bildiyim kimi birinci Adətə Minqus qrupunun həmsədrlərinin o format məsələsinin müzakirəsinə. İkinci məsələdəki Paşinyan güyə ki, həmin o prosesdə Erməni tərəfinin mandatını almağa çalışır ki, məs Mən dəfələrlə qeyd etməyimə baxmayaraq ki, mən Ermənistanın baş naziriyəm, Ermənistan tərəfindən seçimçəm, mənim qondarma artçığa heç bir daxlim yoxdur. Lakin orada da maraqlı məqamlar var. Bəs o işğalçı əskərlər kimdir? Hamsi Ermənistan vətəndaşıdır. Demək olar ki, Ermənistan vətəndaşları əgər ordadsa, deməli sən onların da mandatını ala bilərsən. Yəni bu bu məqamda əsas o 2 məsələdən istifadə edir. Arz mə onlar işğalçı administrasiyanı ayrı bir siyasi qüvvə kimi göstərmək istədilər bundan. Yenə də deyirəm bu elə Qarabağ kartının özü deməkdir. Yəni Qarabağ klanını məhv etsə də, Koçaryanı həbs etsə də, Sarkisyan haqqında cinayət işi qaldırtsa, Bako Sarkyan və onun ətrafında olan o qondarma e, vəzifəli şəxslərlə bağlı e, onun həqiqətən öz planı var. Çünki e, Daşnaq Tutum partiyasının dünyada bütün e, nümayəndələrinin orada qurultayının keçirilməsi, bu qurultayın fiyaskoya uğraması eyni zamanda kilsə ilə arasında olan problemlərin yaranması. Yəni bir məqamı qeyd etmək istəyirəm, 3 istiqamətdə ümumiyyətlə paşinyan çalışır ki, Ermənistan millətinin birliyini göstərsin. Birinci kilsə ilə bağlı, ikinci Dağlıq Qarabağ məsələsi ilə bağlı, üçüncü də qondarma soyqırımla bağlı. Bu məsələlərdə o çalışır ki, güyə ki, bu millət daimi bir yerdədir. Başqa məsələlərdə təbii ki, onların elə bir birliyi yoxdur. Bir maraqlı məqamı da qeyd etmək istəyirəm. Erməni tərəfi ATİİMİS qrupunun həmsədrlərinin verdiyi bəyanatı öz rakursundan müzakirə edir. Yəni onlar belə deyir ki, ATİİMİS qrupunun həmsədrlərində hər bir millətin öz müqəddəratını həll etməsi prinsipindən bağlı. Eyni zamanda guya Azərbaycan tərəfi çalışır ki, bu formatda məs Fransa'nı dəyişsinlər. Fransa an əvəzinə Türkiyəni ə, təqdim eləsinlər. Məs bu formatın dəyişdirilməsinin əksinə getmək də artıqın müsqrup tərəfindən məs buna görədir. Yəni yəni bunu göndərmə qurumdan Bakosaq yanın mətbuat katibi də bunu bəyan edir. Eyni zamanda ə, mənim addımım deyilən o blok da bu belə bir bəyanatla çıxış edib. Yəni onlar hətta çəkinirlər ki həm dağlıq Qarabağ erməni icmasına eyni zamanda Ermənistan vətəndaşına adatlı Minsk qrupunun həmsədirlərinin o formatla bağlığı verdiyi bəyanatı tam şəkildə izah etsinlər. Bunları tam şəkildə izah etməyə çalışmırlar. İstəmirlər. Çünki əgər mətninə baxılsa, orada təbii ki, bir sıra məqamlar var. Ən mühüm məqam odur ki, danışıqlar prosesində Ermənistan, Azərbaycan bir masa arxasında əyləşməlidir. Yəni təbii ki, bir sıra 1992-ci ildə də Helsinki bəyanatnəmsəsi var. Orada da bunlar Ermənistan və Azərbaycan icması maraqlı tərəf kimi çıxış edə bilərlər maraqlı tərəf kimi lakin bu o deməkdir ki hər yəni, hansı bir uzmanlar bərabər hüquqlu bə olaraqdan bunlar gəlsin hansısa çıxış edərlər hansısa formatda bir tərəf kimi tərəf danışıqlar prosesində iştirak edir. Yəni əsas məqamlar bundan ibarətdir. Yəni bir daha qeyd eləmək istəyirəm ki Paşinyanın çalıştığı əsasən aprelə hazırlıqdır. Yəni məlum məsələdir ki, Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, bütün danışıqlara hazırdır. Siz də qeyd etdiniz, e, istər Kazan e, protokolları, istər e, Viyana danışıqları, istər Sankt-Peterburq görüşləri, sonda Milan görüşləri, bunların hamısında Azərbaycan suveren dövlət kimi öz ərazi bütövlüyü çərçivəsində istənilən danışığa hazırdır. Ən yüksək statusa qədər. Lakin Ermənistan sadəcə olaraq vaxtı uzatmaqla öz maraqları çərçivəsindən çıxış edir. Burada siyasi gedişlərdir maraş tərəflər dedikdə icmaların adı çəkilir, bunu da qeyd elədik. Yəni çünki hər ikisi bərabər hüquqludur, amma Dağlı Qarabağnı Azərbaycanlı icması da dəfələrlə Erməni tərəfinə mesajlar göndərdi, təkliflər verdi ki, onlar görüşsünlər, bir mas arxasında oturub söhbət etsinlər. Azərbaycanlı icmayından Erməni icmasına, amma bu təkliflərə cavab gəlməyib bu vaxta qədər. Yəni heç bir reaksiya yoxdur. Yəni bu ondan xəbər vermirəm ki, ümumiyyətlə Dağlı Qarabağın Erməni icması fərqi yoxdur. Paşinyanın bu son hərəkətləri, son addımları danışıqlardan yayınmağa bir vasitə siz düz qeyd etdiniz. Ümumiyyətlə son görüşlərdən birində tərəflərin sülhə çağırışı məsələsi qoyulmuşdur. Bu məsələdə Ermənistan və Azərbaycan hətta Dağlıq Qarabağdan kənarda sərhəd bölgələrində belə bu iki həm Ermənistan, həm Azərbaycan vətəndaşının bir-birinə olan uyğunluqları, bunların keçmişdə necə yaşadıqları, dostluq əlaqələri haqqında Ermənistan televiziyası bir kiçik bir sujet də verməyə çalışdı. Azərbaycan tərəfi məlum məsələdir ki, həmişə bu danışıqlara hazırdır və sonradan Paşinyan öz çıxışlarında qeyd etdi ki, biz addımlar atırıq, Azərbaycan tərəfi addımlar atmır. Tam bir absurd məsələ. Bəli, Azərbaycanın icmasında, Erməni Azərbaycan icması daima bu danışıqlara hazır olub. Dəfələrlə Qarabağ icması bununla bağlı bəyanatlar da çıxışı edib, hətta ən yüksək səviyyədə məcidlər müraciət, müraciət olunub. Bildiyiniz kimi illər öncə Ə, həm ə, Azərbaycanın ə, Rusiyadakı səfəri, Ermənistanın Rusiyadakı səfəri belə bir təkliflə irəli çıxmışdılar. Müəyyən qədər el adamları, incəsənət xadimləri bir görüşlər keçirdi. Lakin ə, demək olar ki, Sarkisyan bütün 2008-ci ildən sonra məz hakimiyyətini zəf tiddikdən sonra bu problemləri demək olar ki, tam şəkildə sındırdı. Bu bu məsələni təzədən qabardılmana qoymadı. İndi də Paşinyan demək olar ki, Sarkisyanın həmin addımlarını atmağa çalışır ki, iki icma öz arasında müəyyən danışıqlara gələr. Əvvəllər elə düşünülürdü ki, məs atiatin həm sədrləri ayrı-ayrılıqda dövlətlər nüfuz məsələsinə görə istəmlər ki, bu icmalar öz-özə gəlsin, iki dövlət öz arasında problemlərini həll etsin. Çünki böyük nüfuz davası gedirdi ki, məs dağlıq Qarabağ münaqişəsinin həllində hansı dövlət daha mühüm rol oynayacaq. Çünki Ə bildiyiniz kimi AQTN-in mənsubruflarının həmsədrləri regiona səfər etdilər. Bunlar Ermənistan və Azərbaycan rəhbərlilə görüşdülər. Əvvəllər Dağlıq Qarabağda ə göndərmə qurumun rəhbərliyi ilə də görüşlər keçirdi. Bu dəfə görüşmədilər. Sonra ə, Slovakiyanın ə, xarici işlər naziri, xarici, xarici işlər nazirliyi ə, naziri Məs Atət sədri həm də. Atət sədri olduğu üçün o ümumiyyətlə regionda nə baş verir? Bütün bu ə, məlumatları aldıqdan sonra öz regional səfər etdi. Və məlum məsələdir ki, bundan öncə İtaliya, Qazaxstan hamısı ümumiyyətlə ATƏT sədrlik edəndə məs Dağlıq Qarabağ münaqişəsinin həllinin tezliklə həll olunması istədik istəklərini bəyanatla çıxış eddilər. Bu bəyanatlara çox elə uymaq da lazım deyil ki, lakin rə, əgər bu məsələni bu gündəmə gətirsə, bu söhbəti edirlərsə, bunun özü bir müsbət xaldır. Məs bundan sonra ə, ATƏT-in Minsk qrupunun həmsədirlərinin bəyanat verməsi deməli ATƏT sədrinin regiona səfərinin bir təzahürüdür. ATƏT-in sədri, indiki sədri Slovakiya xarici işlər naziri Elmar Məmmətyarovun Azərbaycan xarici işlər naziri ilə görüşdü. Təhqiqdə görüşdən sonra onlar mətbuatata çıxdılar, mətbuat konfransı keçirdilər. O mətbuat on fransada mən də iştirak eləyirdim. Orda adətən hazırki sədrin diqqət çəkən bir nüansı olan ibarət oldu ki, mən Azərbaycanla rəhbərliklə görüşdüm və Azərbaycan xarici işlər nazirliyi ilə də görüşdüm, prezident İlham Əliyevlə də görüşdüm və onların adaqlı Qarabağla bağlı mesajları var. Mən o mesajları Ermənistan'a çatdıracağam. Yəni bu hardasa Azərbaycanla bağlı onun hansı mövqedə durmasını özündə əks etdirdi və məlum məsələdir ki, hazırki sədri Ermənistanda səfərdadır bilirsiniz bu çox və bu nə isə dəyişəcəkmi? Yəni Azərbaycanın mesajlarını Ermənistan'a çatdırmaq. Bu çox mühüm amildir. Bilirsiniz, hər bir o atətin sədri istər ə, həmin o dövlətləri təmsil edən yüksək cinli rəhbərlərin məs regiona səfəri Azərbaycan tərəfindən görüşəndə öz həqiqətən kənardan deyil, həqiqətən Azərbaycan rəhbərinin öz mövqeyini ə, ortaya qoyur. Yəni ə, bu ə, məsələ ondan ibarətdir ki, Azərbaycan prezidenti cənab İlham Əliyev dəfələrlə öz çıxışlarında da bəyanatlarında da qeyd edib ki biz ərazi bütövlüyü çərçivəsində, suverenlik çərçivəsində istənilən addımı atmağa hazırıq. Lakin Ermənistan başa düşməlidir ki, Azərbaycan öz ərazisini hərp yolundan bu variant kimi qalmaqdadır. Çünki öz ərazimizin işğaldan azad etmək üçün biz antiterror əməliyyatları keçirə bilərik. Bunu heç bir dövlət də bizə irad tuta bilməz. 2016-cı ilin aprel ayında Artıq müəyyən addımlar atılmışdı və hətta belə düşünürdülər ki, Rusiya buna imkan verməyəcək. Ermənistan tərəfində Rusiya iştirak edəcək. Bu problemlər gördünüz ki, heç bir tərəfdən bir mənalı şəkildə qəbul edilmədi. Yəni bunu ermənilər başa düşməlidir. Bəli, siz dediyiniz görüşdə də suverenlik Yəni bütün bu münaqişənin həlli yolları istər diplomatik yolla, istər icmaların görüşü yolu, nə yolla olar olsun, lakin bu variant, müharibə variantı qalır. Buna da heç bir ə, həm ə, iki dövlət, eyni zamanda regional aktorlar düşünürəm ki, buna gedə bilməz. Hərbi əməliyyatlardan söhbət düşmüşkən ün ermənlərin apardığı bu təxribatlar fonunda Nikol Paşinyanın hərəkətləri təhlükəsiz şurasının Dağlı Qarabağda keçirilməsi və Nikol Paşinyanın administrasiyasına olan insanların da Azərbaycan əleyhinə danışıqlara xələl gətirən bəyanatlarının fonunda Azərbaycan müdafiə naziri Zakir Həsənov bir toplantı keçirdi və toplantıda bildirdi ki, Azərbaycan müharibə yolu ilə öz torpaqlarını azad etməyə iqtidardandır və buna bağlı biz hərbi əməliyyatlar keçiririk və geniş miqyaslı təlimlərə başlayırıq. Artıq bilirsiniz ki, təlimlər başlayıb, Azərbaycan özünün bütün qüvvəsini hərbi güdrətini nümayiş etdirir və ıı, bir şey maraqlıdır mənim üçün, Nikol Paşinyanla Azərbaycan prezidenti İlham Əliyev arasında qarşıdan gələn bir görüş planlaşdırılır Hı. və bu görüş öncəsi Paşinyanın belə bir addım atması, ümumiyyət etəcəyi Paşinyanın deyil, Ermənistan hakimiyyəti tərəfindən belə təxribatçı addımların atılması sizcə görüşün abı havasına, bu görüş mühitinə rahat şəkildə keçməsinə hansı bir təsirə olacaq? Mən düşünürəm ancaq müsbət təsir ola bilər Azərbaycan tərəfinin. Siz qeyd etdiniz təlimləri, o mart ayının 11-dən 15-inə keçirilən təlimlər Əsasən ə, 10 min nəfər ə, şəxsi heyət, 500 dəyərli texnika və digər texnika, 300-dən çox artilleriya və raket qurğularının iştirak. Biz artıq hücum taktikası olan təlim keçirik. Bir var müdafiə taktikası, o da nədən irəli gəlir. Bir müddət əvvəl ə, Ermənistan Xarici İşlər Nazirliyi, eyni zamanda ə, Müdafiə Naziri Tanayan məs Ermənistanın artıq dəyüş taktikasında hücum taktikasını seçməsi məsələsini ortaya qoymuşdur. Bunlar e, bu iqtidarda değillər ki, onlar hücum taktikasını seçə bilsinlər. Məs təhlükəsizlik şurasının e, iclasının keçirilməsindən öncə e, Ermənistan Tərkici Xidmətinin rəhbərinin separatçı qurumların rəhbərləri ilə görüşməsi, onun absurd bəyanatları füzuli istiqamətində biz yeni dinç quruculuq işlərinə başlayacağıq, burada tikintilər aparacağı Lakin mən düşünürəm ki, o e, ordunun təftişi ilə bağlı getmişdi. Çünki son vaxtlar Ermənistan ordusunda baş verən hadisələr göstərir ki, orada hərci-məcricilik, hər hətta əskərlərin bir-birini güllələnməsi, hətta anaqların keçirdiyi cəzaksiyaları. Bəli. Məs bu istiqamətdə necə ola bilər ki, bu ordu hücum taktikası seçir. Və bu gün Azərbaycan ordusunun keçirdiyi təlimlər hücum taktikalı ə, tədbirdir. Yəni bu görüşdə də ə bil جناب Zakir Həsanovun verdiyi açıqlamada da çox mühüm açıqlamadır. Məs görüş qabağı belə bir açıqlama, yəni güclə də olsa, güc nümayiş etdirmək də olsa, Paşinyanı danışıqlar masasına əyləşdirib Azərbaycanın suverenliyi çərçivəsində bu məsələnin həllə nail olmaq lazımdır. Biz artıq güc nümayiş etdirmək iqtidarındayıq. Bu bir xəbərdarlıqdır bu, siqnaldır. Bu deməyolar ki, bir siqnaldır, bir mesajdır, bir xəbərdarlıqdır. Hər şey belə deyək, Arzu müəllim həmsədrlərin bəyanatından sonra başlandı. Bu proseslər daha da intensivləşdi. Yəni həmsədrlərin bəyanatında yenə deyək ki, Azərbaycanın maraqlarına uyğun fikirlər öz əksini tapdı və orada 3 prinsip, 6 element məsələsi ilə bağlı fikirlər səsləndi və Paşinyan da dünənləri keçirdiyi iclasda bu fikirləri səsləndirib və həmsədrlə qarşısında belə bir şərt qoyub. 3 prinsip, 6 elementi aydınlaşdırın. Mən başa düşürəm. Bilirsiniz, Paşinyan o tədbirdən sonra da e, belə baş, belə bir bəyanatla çıxış etdi ki, nəyin bahasına olursa olsun biz tam şəkildə bunla razı deyilik. Yəni onlar razılığını bildirməmə şərti ilə eyni zamanda e, Xarici İşlər Nazirliyinə, digərlərinə belə bir e, göstəriş verib ki, ə artıq erməni kütləvi informasiya vasitələrində də bu haqqda var. Biz ümumiyyətlə atətimis qrupunun həmsədrlənən formatla bağlı e, bəyanatından razı deyilik və çalışacağıq ki, bu bəyanata e, yenidən baxılsın. Hətta bu bu istiqamətdə paşinyanın belə bir çıxıqları var. Prinsiplərə baxanda eyni zamanda müddiaları yenidən aydınlaşdırmaq məsələsi nə qədər aydınlaşdırmaq olar? Yəni bu artıq Adətən müsqifrün həmsədrləri nədir? Hər hansı bir qorxu gəlir, ya başa salmaq istəyir ki, siz Azərbaycan tərəfin dediyini deyirsiz. Yəni paşinyan yenə də deyirəm, bu əsasən daxili və xarici siyasətə yönəlmiş müəyyən siyasi gedişlərdir. Apaşanyan öz vətəndaşları qarşısında izahat verməlidir. Nə qədər müharibə şəraitində yaşamaq olar? Nə qədər iqtisadi məsələləri məhz Dağlıq Qarabağ prizmasından həll etməyə çalışmaq lazımdır? Əsas məqamlar budur. ATİM Minsk qrupunun həmsədrləri artıq necə deyirlər, Ermənlərin xeyrinə durnağarası 25 ildir. Demək olar ki, deklarativ bəyanatlar verirlər. Hər dəfə bəyanatlarında ə işğalçı və işğalodulan ərazinin kimin olduğunu deməməklə, kimin necə hərəkət etməsini, nə qədər monitorinqlər keçirmək olar. Yəni bu bu prinsipdən baxanda bu gün artıq ermənlərə necə bir maraqlı gəlir ki, əgər Rusiya ilə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdülərsə Rəmeyən qədər Rusiyanın açar fiqur olmasına bunlar güvənirlərsə, Atətin Müsqüf həmsədrləri belə bəyanatla verir. Mən düşünürəm ki, nə Atətin Müsqüf həmsədrlərinin təmsil olunduğu dövlətlər heç bir böyük müharibəni istəmir. Çünki müharibə olsa ən böyük zərbə məsəmin dövlətlərə dəyəcək. Onların sərmayə məsələlərinə, insan hüquqları ilə bağlı məsələlərə, təhlükəsizlik təhdidinin qarşısını almamaqda suçlanmaq məsələsinə, e, yəni ikili baxışlara bütün bunların bir hissəsi də onların üzərindədir. Məs buna görə də Paşinyan indi yenə də vaxt uzatmaq üçün mən sizə ümumiyyətlə bir proqnoz vermək fikrim var ümumiyyətlə çətindir bu məsələ. Aprel ayına qədər Ermənistanda yəqin ki hər cəməciz mitinqlər başlayacaq. Bu mitinqin bir səbəbi də Məsb başının yandığı bu bəyanatdı ki, siz nəyi uzatmaq istəyirsiniz? Hansı prinsipləri yenidən qaytmaq istəyirsiniz? Yəni əgər erməni analarının evladları Dağlıq Qarabağ ərazisində həlak olurlarsa, ölürlərsə, yəni erməni əskərinin Azərbaycan ərazisində nə işi var? Yəni bu məsələlər Paşinyanın özünə qarşı yönələn məsələlər ola bilər. Buna görə də o nəyin bahasına olursa olsun, bu apreldə bu hesaba çıxışını ə e, hər tərəfli bəzəməyə çalışır. Başqa məqam yoxdur. Həm də April döyüşlərinin iyy dönümü yaxınlaşdıqca Ermənistanda da bir abhava dəyişir. Ermənistanda da bir qorxu deyək, təşviş, insanlar içərisində nə qədər də olmasa o var. İlk dəfə olaraq Ermənistan ordusu haqqında, Dağlıq Qarabağ'ı qondarma ordusu haqqında mifin sındırıldığı bir gündür. Məs ona günə görə də Ermənistan rəhbərliyi özü günahkardı. O cinayətkar hərbi xunta hansı ki, e, Qarabağın üzərindən e, Cəhra komandirliyindən gəlib hakimiyyəti zəfət etmişdi. Lakin artıq paşinyan da hiss olunur ki, həmin o hərbi xuntanın getdiyi addımları getmək istəyir. Yəni Dağlıq Qarabağla bağlı məlum məsələdir ki, bu gün onun nə iqtisadi, nə siyasi, nə də hərbi doktrinası, deyək ki, hənsəsə planı yoxdur. Yəni lakin bu məlum məsələdə 11 günə hakimiyyəti dəyişdirə bilən bir dövlətdə 11 günə də paşinyan dəyişdirilə bilər. Buna görə də paşinyan ə, öz ağlımla hərəkət et etməlidir, yoxsa hərbi hə, hakimiyyətdən qormaq üçün tə ki, bu tədbirlərdən istifadə edir. Təbii ki, bu tədbirlərdən istifadə edir. Əsas məsələ də o daxili e, siyasi məsələlərə hesablanmış bir problemdir. Təşəkkür edirəm Arzu mənim çox sağ olun. Xatırladım ki, studiyamızın qonağı politoloq Arzu Nağıyev idi. Biz Arzu müəllimlə Dağlı Qarabağ ətrafında nə baş verir sualına aydınlıq gətirirdik. Sağ olun.